Salam, hər vaxtınız xeyirli olsun. Hər birinizi xoş gördük. Sizlərə çox gözəl, əla təmirli və yüksək keyfiyyətlə inşa olunan və tam fərqli bir üslubda inşa olunmuş çox gözəl yerdən kürsülü 6 qaraj proyektində dizayn olunan 4 otaqlı, əla təmirli, klassik üslubda təmir olunan kupçalı həyət evini təqdim edirəm. Təqdim etdiyim həyət evi, baxın belə bir xarici görünüşə malikdir. Fasad kabançik daşlarla üzlənib, paket damdır. Mərtəbə arası monolit betondur və evin tikilişi, təmiri zamanı başlanğıcından sonuna yüksək keyfiyyətli materiallardan istifadə olunub. Həyətyanı sahəsi yetərincə genişdir. Bir neçə avtomobil tam rahat şəkildə həyətə daxil ola bilir. Qaz, su, işıq, kanalizasiya var. Kanalizasiya mərkəzidir. Evin sağ hissəsi, ön hissəsi yol olduğu üçün çox gözəl bir təklifdir. Eyni zamanda nəzərinizə çatdırım ki, bu hissə bağ sahəsi kimi saxlanılıb, gələcəkdə obyekt edə bilərsiniz. Və əlavə olaraq qeyd edim ki, bu evdə iki ailə tam rahat şəkildə yaşaya bilər, bir-birinə maneəçilik törətmədən necə? Alt hissəsi təmirsiz köməkçi otaqlardan ibarətdir və əlavə olaraq qaraj. Bu hissəni təmir edib yaşayış evi kimi istifadə etmək mümkündür. Evdə hər mərtəbədə istilik sistemi, kombi xətləri çəkilib, tam hazır vəziyyətdədir. Çox yüksək keyfiyyətlə inşa olunmuş super bir evdir həqiqətən də. Yəni fərqli ev axtaran alıcılar üçün mükəmməl bir təklifdir. Ünvan, yerləşmə yeri Saray qəsəbəsində 2 saylı məktəbə Yetər Şadlı Sarayının yaxınlığında yerləşir. Dəyərli izləyicilərimiz, həyət tarqovu daşlarla üzlənir, fasad kabançıq daşdır. Hörmətli izləyicilərimiz, evə daxil olduqda həqiqətən də çox gözəl bir koridor bizi qarşılayır. Döşəmə hissəsi istif oldu. Tazlı qapılardan istifadə olunub. Sənədlər qaydasındadır, çıxarışdır, kupçadır, tam notarial qaydada. Alqı-satqı olacaq geniş mətbəx. Qeyd edim ki, evin tikilişi zamanı başlanğıcından sonuna kimi qoşa kubikdən istifadə olunub. Yaxınlığında yaşayış üçün zəruri olan bütün obyektlərlə təchiz olunmuş çox gözəl bir məhəlləsi var. Qapıyacan yolu asfalt xəttdir. Tavan spotlarla bəzədilib. Kombi xətti, TV xətti, bütün sistemlər hamısı çəkilib, hazır vəziyyətdədir. Bu evimizin sanuzelidir. Alıcı ilə satıcı arasında razılıqdan sonra aksesuarlar quraşdırıla bilər. Qiymət aşağıda qeyd olunacaq və nağd şəkildə satılır. Ən əsası bütün otaqların pəncərəsinin qarşısı açıqdır. Bir daha da qeyd edim ki, yəni gələcəkdə obyekt edə bilərsiniz. Tam, yəni işlək maşın yolunun kənarında yerləşdiyi üçün çox gözəl bir təklifdir. Və sonuncu otaq. Dəyərli izləyicilərimiz, əgər sizin də Masazır, Xırdalan, Saray qəsəbəsində, ümumiyyətlə Abşeron qəsəbəsi, Abşeron rayonunda eviniz varsa satışını bizə etibar edə bilərsiniz. Sağ olun, salamat qalın.